Ekologiya və Təbii Sərvətlər Nazirliyi Azərbaycanda ov etmək istəyən yerli və əcnəbi vətəndaşlara müraciət edib. Sentyabrın 7-sində keçirilən mətbuat konfransında Nazirliyin Departament Direktoru Hikmət Əlizadə bildirib ki, ölkəmizdə ov etmək istəyən xarici vətəndaşlar ilk növbədə müvafiq şirkətlərə müraciət etməlidirlər. Ona görə də vasitəçilik funksiyasını üzərinə götürən şirkət, turizm şirkətimi və yaxud ov fəaliyyətini həyata keçirən şirkət öhdəlik üzərinə götürməlidir ki, xarici vətəndaş gələcək və Azərbaycanın qanunlarına riayət edəcək. Bu çox vacib bir faktdır. Etiraf etməliyik ki, əvvəlki illərdə xarici vətəndaşların ov məqsədi ilə ölkəmizə gəlməsi və bununla bağlı müəyyən bizim qanunlara hörmətsiz yanaşması, qanunları pozması hallarına yol verilib. Bunun da nəticəsi olaraq keçən il ondan qabaqki illərdə Nazirlik tərəfindən keçən il səhv etmirəmsə 4 xarici vətəndaş, ondan qabaqki il isə 12 xarici vətəndaş ov qaydalarını pozmasına görə hər biri 2000 manat cərimə edildi və ölkədən məcburi qaydada çıxarıldı. Lakin bu o demək deyil ki, biz bütün qanunlara ov qaydalarını pozan xarici vətəndaşları müəyyən edə bilmişdik. Vasitəçilik funksiyasını yerinə yetirən şirkət rəhbərləri gəlib üzərlərinə bununla bağlı öhdəlik götürməlidir ki, xarici vətəndaş gələcək Azərbaycanda müəyyən edilmiş ov normalarına əməl edəcək, qanunsuz ov etməyəcək, qanunla icazə verilməyən növləri ovlamayacaq. Bu hallar da bizə əvvəlki illərdə tanışdı. Hikmət Əlizadə qeyd edib ki, ovçuların sayı hər il artsa da, ov icazələri ovçuların sayı və istəyinə uyğun müəyyən edilmir. Çoxlu sayda ovçular müraciət edir ki, biz bir dəfə, iki dəfə icazə aldıq, sonra getdik, dedilər, icazə yoxdur. Bu tamamilə yəni məntiqə uyğundur. Bu belə də olmalıdır. Yəni ovçuların sayının il-ildən artması heç də o demək deyil ki, ov icazələrinin də sayı həndəsi silsilə ilə artmalıdır. Yəni, bir daha qeyd etmək istəyirəm, burada elmi araşdırmaların nəticələri, müşahidələrin nəticələri, uçotun nəticələri götürülür və ona uyğun ov icazələrinin sayı müəyyən edilir. Ov icazələrini Azərbaycan vətəndaşları Ekologiya Təbii Sərvətlər Nazirliyinin yerli qurumlarından, regionlarda fəaliyyət göstərən ərazi ekologiya şöbələrindən ala bilərlər. Xarici vətəndaşlar isə müvafiq şirkətlərin vasitəçiliyi ilə Ekologiya Təbii Sərvətlər Nazirliyinin Bioloji Müxtəlifliyin Qorunması və Xüsusi Mühafizə olunan Təbiət Ərazilərinin İnkişafı Departamentinə müraciət edib, xarici vətəndaşlar üçün ov icazəsi ala bilərlər. Departament direktoru ovçuluğun qadağan olunduğu əraziləri də açıqlayıb. Dövlət təbiət qoruqlarından, milli park ərazilərindən, yasalıq ərazilərindən qəti qadağandır. Bu zaman hətta ov həyata keçərsə və yaxud vətəndaş girib ov edərsə, cərimələr 3 qat məbləğdə hesablanır. Yəni, bunu nəzərə almaq lazımdır. Bundan başqa, şəhər əraziləridir, yaşayış məntəqələrinin daxilidir. Onların təxminən 1.5-2 kilometrə qədər yaxınlığında olan məsafələrdə ovun aparılması qadağandır. Sonra əkin sahələrində, heyvandarlıq sahələrində, yəni otlaq sahələrində, quş otlaqlarının ərazisində harada ki, birbaşa insan fəaliyyəti var və yaxud kənd təsərrüfatı heyvanları saxlanır. Həmin ərazilər təbii ki, qadağan olunan ərazilər sayılır. O cümlədən Azərbaycanın sərhəd məntəqələrinə yaxın əraziləri, xüsusən cəbhə boyu ərazilər, yəni onların yaxınlığında olan ərazilərdə ovun aparılması qadağan. Qeyd edək ki, Azərbaycanda ov mövsümü may ayının sonundan açıq elan edilib və fevralın sonu martın əvvəlinə dək davam edəcək. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.